Avropa İttifaqının Azərbaycandakı nümayəndəsi Kestutis Jankauskas AzerTag-a məxsusi müsahibə verib. Müsahibəsində Azərbaycan və Avropa İttifaqı arasında əlaqələri xarakterizə edərək, ötən 25 il ərzində bu istiqamətdə əldə olunan nailiyyətlər, iki tərəfli münasibətlərin perspektivlərini qiymətləndirən Kestutis Jankauskas diqqətə çatdırıb ki, Avropa İttifaqı ilə Azərbaycan arasındakı əlaqələr mövcud tərəfdaşlıq və əməkdaşlıq müqaviləsinə söykənir. Ötən illər ərzində bu münasibətlər öz dinamizmi ilə fərqlənir və Avropa İttifaqı bu münasibətlərin davamlı olmasını çalışır. Maliyyətlərdən danışarkən qeyd edə bilərəm ki, bizim bir çox sahələrdə intensiv dialoqumuz mövcuddur. Bu ilin fevralından başlayaraq yeni və daha hərtərəfli müqavilə üzərində işləyirik. Aviasiya haqqında müqavilə ilə bağlı danışıqlara yenidən başlamışıq. Eyni zamanda əməkdaşlığa əsaslanan gələcək maliyyə layihəsi üzrə tərəfdaşlığın prioritetlərini müəyyənləşdiririk. Bir neçə il öncə viza rejiminin asanlaşdırılması, habelə readmissiya haqqında müqavilə imzalandığını, bu müqavilə ilə Azərbaycan vətəndaşlarının Avropa İttifaqına daha sərfəli və daha asan səyahət edə bildiyini deyən Kestutis Jankauskas, Erasmus proqramı çərçivəsində də əməkdaşlıq edildiyi 2015-2017-ci illər ərzində 900-dən çox azərbaycanlı tələbənin Avropa İttifaqı ölkələrində təhsildən yararlandığını dedi. Azərbaycan Twinning layihəsinin qalibidir. Twinning Avropa İttifaqına və Azərbaycanın dövlət qulluqçularını birləşdirir. İdarəçilik və əməkdaşlıq sahəsində ölkənizdə islahatlara və iqtisadiyyatın şaxələndirilməsinə, təcrübə mübadiləsinə yardımcı olur. Azərbaycan əhalisinin 67%-i əlaqələrimizin səviyyəsindən razıdır. Əməkdaşlığımızın genişləndirilməsi bir çox sahələrdə ortaq maraqlarımızdan irəli gəlir. Bu maraqlar hər iki tərəfin tövhələri ilə ortaq dəyərlərə əsaslandıqda daha pragmatik olur. Azərbaycan ilə Avropa İttifaqı arasında iqtisadi əməkdaşlığa və iqtisadiyyatın daha hansı sahələrində əməkdaşlıq edə biləcəyi ilə bağlı Avropa İttifaqının Azərbaycandakı nümayəndəsi bildirdi ki, ötən illər ərzində Azərbaycan və Avropa İttifaqı çox güclü iqtisadi münasibətlər qurub və etibarlı tərəfdaşdılar. Avropa İttifaqı ölkənizin ən böyük ticarət tərəfdaşı və investorudur. Bu yaxınlarda 500 iş adamının iştirakı ilə Avropa İttifaqı Azərbaycan biznes forumu keçirildi. Azərbaycan iqtisadiyyatın şaxələndirilməsi üçün çox çevik fəaliyyətə başlayıb. You're absolutely right. Hazırda ticarətimizin əsasını neft və qaz təşkil edir. Lakin ərzaq, kənd təsərrüfatı, kiçik və orta müəssisələrin dəstəklənməsi sahəsində də iş aparmağa ehtiyac var. Bununla da Azərbaycan məhsullarını Avropa bazarına çıxara bilərik. Biz əmək bazarı üçün daha faydalı ola biləcək peşə təlimlərinin dəstəklənməsi üzərində intensiv işləyirik. Azərbaycanın dərin köklərə əsaslanan tolerantlıq və çox konfensiyalı birgə yaşayış ənənələrini yüksək qiymətləndirdiyini deyən Avropa İttifaqının Azərbaycandakı nümayəndəsi bu yaxınlarda Brüsseldə Azərbaycanın dini liderləri ilə görüşü bu sahədə əməkdaşlığı davam etdirməyə ehtiyacı olduğunu bildirdi. Ötən ay Azərbaycanda ilk dəfə Avropa Tolerantlıq Festivalı keçirildi. Festivalda 3000-dən çox insan iştirak etdi. Gələn il Azərbaycan öz müstəqilliyinin 100 illiyini qeyd edəcək. Bununla əlaqədar keçirəcəyimiz bir çox tədbirlərdə əsas mövzulardan biri multikulturalizm və tolerantlıq olacaq. Müsahibəsində Bakı-Tiflis-Qars dəmir yolunun açılması, Avropa, Türkiyə, Gürcüstan, Azərbaycan və Mərkəzi Asiya arasında əlaqələndirməni təmin edəcək mühüm addımdır deyən Avropa İttifaqının Azərbaycandakı nümayəndəsi Avropa İttifaqı bir mənalı olaraq bu nəqliyyat dəhlizini alqışladığını bildirdi. Biz inanırıq ki, daha sıx işləməklə, daha çox investisiya ilə, logistika və ticarət imkanları ilə bu dəmir yolu Avropa ilə Asiya arasında çox vacib nəqliyyat əlaqəsini təmin edəcək. Beləliklə Azərbaycanı Avropa İttifaqına daha sıx birləşdirəcək bu layihələr sayəsində Xəzər dənizinin enerji resursları, o cümlədən təbii qazı Avropa bazarına alternativ marşrutla çıxacaq. Bu, Avropa İttifaqının enerjinin şaxələndirilməsi strategiyasına tamamilə uyğundur. Avropa İttifaqının Ermənistan-Azərbaycan münaqişəsinin beynəlxalq hüququn norma və prinsipləri əsasında həlli ilə bağlı mövqeyini bildirən Kestutis Jankauskas münaqişənin sülh yolu ilə həll istiqamətində səyləri tam dəstəklədiyini, bu yaxınlarda Azərbaycan və Ermənistan prezidentlərinin Cenevrədə keçirilən görüşünü diqqətlə izlədiyini, bu ilin sonu və gələn ilin əvvəlində həm sədrlərin və xarici işlər nazirlərinin görüşünün olacağını və nəticə əldə olunacağına ümid etdiyini bildirdi. Azərbaycan ilə Avropa İttifaqı arasında yeni və daha hərtərəfli əməkdaşlıq müqaviləsi üzərində iş aparıldığını vurgulayan Kestutis Jankauskas bu barədə noyabrın 24-də Brüsseldə keçiriləcək Şərq tərəfdaşlığı samitində də müzakirələr aparılacağını dedi.
Indeed, it will be also noted. Biz 2020-ci ildə 20 prioritetimizi necə tətbiq edəcəyimizin yollarını və nailiyyətlərini araşdıracağıq. Bu, güclü iqtisadiyyat, güclü idarəçilik, güclü əlaqələndirmə və güclü cəmiyyətə əsaslanacaq. Bu, əməkdaşlığımızın artıq mövcud olan sahələridir. Biz əlaqələrimizin inkişafını ambisiyalı şəkildə dəyərləndirəcəyik. Viza rejiminin liberallaşdırılması üzrə danışıqlara başlamasını səbirsizliklə gözləyirik. İlk növbədə əmin olmalıyıq ki, asanlaşdırılmış vizaların tətbiqində kifayət qədər tərəqqi əldə etmişik.